bu qədər hadisələrin qızğın olduğu bir vaxtda İrəvanda yenidən siyasi böhran yaşanır sanki. Bunu da nədən görürük? Alen Simonyanla Paşinyan arasındakı qarşıdurmada. Daxili siyasi gərginlik bitmək bilmir onsuz. Biri yekunlaşır, digəri başlayır. Əvvəl Ermənistan baş nazirinin həyat yoldaşının açıqlaması var idi. Anakopyanın bu barədə xəbəri də müzakirəni də təqdim etmişdi. 11 min Ferrari açıqlaması idi. Daha sonra spiker Alen Simonyanın müxalifətin təzyiqlərinə məruz qalması mövcud idi və bütün bu addımlar hökuməti daha da çətin vəziyyətə salıb. Lakin maraqlı olan məqam oldu ki, Paşinyanın yaşanan gərginliyi öz xeyrinə çevirmə cəhdləridir. Təbii ki, sual yaranır. Ermənistanda bu siyasi böhranın kökündə nə dayanır? Yəni, bu Paşinyanın hakimiyyətdən göndərilməsinə hesablanmış bir oyundur mu? Və hadisənin bu qədər gərgin olduğu bir vaxtda Ferrari məsələsinin hər keçən gün daha da qabardılması nəyə və yaxud kimlərə bir mesajdır? İzləyək. Bakı ilə İrəvan arasında sülh danışıqları ilə bağlı dinamika artdıqca Ermənistanın daxili siyasətində də vəziyyət gərginləşir. Belə ki, Bakı ilə danışıqları davam etdirməkdə maraqlı olan Ermənistan başnaziri bütün olanların yekununda özünü də zəmanət altına almağa çalışır. Bu da onu Ermənistan daxilində zəruri gedişlər etməyə və lazım olan situasiyanı hazırlamağa vadar edir. Xüsusilə Ermənistan başnazirinin həyat yoldaşı Anna Kopyanın gözlənilmədən 2-ci Qarabağ müharibəsində orduda 11 min Ferrarinin olmasını etiraf etməsi erməni iqtidarının apardığı oyuna əsas sübut sayıla bilər. Akopyanın açıqlamasının maraqlı tərəfi onun Laçınla sərhəddə tərəflərin yeni mövqe dəyişikliyinə getməsi ilə eyni zamana düşməsidir. Yəni Paşinyan indiki dönəmdə 11 min Ferrari məsələsini gündəmə gətirməklə bir tərəfdən özünü, ordunu sərhəddən çəkmək məsələsinə görə zəmanət altına alır, digər tərəfdən isə elə orduya sakit durması barədə xəbərdarlıq mesajı göndərir. Bu isə öz növbəsində erməni başnazirin ona qarşı olacaq generallara və oponentlərinə yeni cinayət işləri açmağa imkan verəcək. Amma Akopyanın açıqlamasının ən önəmli məqamı onun ictimaiyyət üzərində yaradacağı psixoloji təzyiqdir. Bu da Paşinyanın 2-ci Qarabağ müharibəsindən sonra Bakı ilə danışıqların davam etdirilməsi üçün seçdiyi strategiyaya tam uyğundur. Yəni Akopyan vasitəsilə reallıqları gündəmə gətirən İrəvan dolayısı yolla ictimaiyyətə müharibə və sülh arasında seçim etməyin vaxtı çatdığını, eləcə də yeni savaş halında orduda döyüşəcək heç kim olmayacağı mesajını göndərir. Bununla da Paşinyan dolayısı yolla ölkədə mövcud olan düşüncə tərzini dəyişmək üçün mühüm imkan əldə edir. Bütün bunların isə qərbdən edilən son zənglərlə əlaqəsi olduğunu göstərir. Yəni, əhali üzərində psixoloji təzyiq formalaşdıran Paşinyan dolayısı yolla Bakı ilə yeni sülh müqaviləsini imzalamaq, eləcə də yeni güzəştlərə getmək üçün əsaslar formalaşdırır. Bu isə Bakı ilə İrəvan arasında yeni görüş və burada daha böyük irəliləyişin əldə olunacağı ilə bağlı ehtimalları gücləndirir. Ermənistan hökuməti bilərəkdən torpaqlarımız Azərbaycana güzəştə gedir. Hökumətin iclasında elan edildi ki, ordu sərhəddən geri çəkilməlidir. Sərhədi sərhədçilər qorumalıdır. Bizim bu sərhəd zonamız 1400 kilometrdir. Sərhəd qoşunları isə öz yüngül texnikaları ilə mövqelərini saxlamaq gücündə deyillər. Paşinyan bunu qəsdən edir ki, sərhəd qoşunları xidmətçilər kimi onun əmrini yerinə yetirib mövqelərindən çıxsınlar. Onlar istədiklərinə Qarabağda nail oldular. İndi isə Ermənistanı silahsızlandırmaq istəyirlər. Bu onların əsas siyasətidir. Bütün bunların hamısı əhali üzərində qorxu atmosferi yaratmaq, erməni xalqının psixoloji kodunu dağıtmaq üçün nəzərdə tutulub. Yəni təbliğ edirlər ki, siz döyüşkən xalq deyilsiniz, siz qorxaq millətsiz. 11 min Ferrari rəqəmini demək ölkənin onurğasını sındırmaq deməkdir. Bu yerdə Laçın yolunda ermənilərin icazəsiz daşınması və azərbaycanlı həkimlərin yardımı məsələsi də diqqətdən yayınmamalıdır. Maraqlıdır ki, hadisədən dərhal sonra Rusiya sülh məramlıları iqtidarın nəzarətindəki kütləvi informasiya vasitələri orqanlarının birbaşa hədəfinə düşdü. Məsələn, Qraparaq qəzeti ötən günkü insidentin məhz sülh məramlıların Bakı ilə gizli razılaşmasının nəticəsi olduğunu, bunun sayəsində isə Qarabağın Bakıya reinteqrasiyasının güclənəcəyini yazıb. Qəzetin bu ehtimalını həmçinin qondarma rejimin dövlət naziri Qurgen Nersisyanın son açıqlaması gücləndirib. Nersisyan deyib ki, bundan sonra ermənilərin Xankəndini yalnız fövqəladə halda tərk edəcək. Doğrudur, bu bəyanat ilkin baxışda Bakıya qarşı olsa da, orta müddətli perspektivdə ölkənin reinteqrasiya planına tam uyğun gəlir. Belə ki, separatçılar mövcud qərarla məcburi şəkildə ermənilərin Ermənistanla əlaqəsini kəsməklə bərabər onları yalnız bir bölgədə qalmağa məcbur edirlər. Bu isə öz növbəsində yerli ermənilərin Bakı ilə kontakta girmə ehtimalını yüksəldə bilər. Əgər az öncə qeyd edilən ehtimalın doğruluğuna inansaq, o zaman separatçıların dolayısı olaraq
olaraq Bakının reinteqrasiya layihəsini qəbul etməyə hazırlaşdığını deyə bilərik. Görünür, separatçıları belə addıma həm də İrəvandan məcbur edirlər. Ən azından Paşinyanın təcili hökumətin iclasını çağırması da buna sübut ola bilər. Maraqlı olan isə iclasın mövzusunun beynəlxalq təşkilatların son zamanlar Ermənistanda demokratiya ilə bağlı verdikləri negatif proqnozlar olmasıdır. Bu isə Bakı ilə danışıqlardan yayınaraq prosesi uzatmağa çalışan Paşinyana qəribdən təzyiqin artması kimi başa düşülə bilər. İclasın çağırılması Paşinyanın bu mesajı artıq anladığını göstərir. Və ümumilikdə qərb proseslərin qısa zamanda yekunlaşmasında və birdəfəlik yekunlaşmasında maraqlıdır. Hələ ki, Ermənistan maraqları çərçivəsində müəyyən bəyanatlar səsləndirilsə də, addımlar atılsa da, hesab edirəm ki, yaxın müddət ərzində bu məqamlar da artıq nəzərə alınmayacaqdır. Çünki Rusiyanın Cənubi Qafqazdakı varlığı qərb üçün narahat vericidir və bütün halda bu Rus təsirinin azaldılması ilk növbədə Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanmasının asılıdır. Baş verənlər fonunda ən maraqlı məsələ isə erməni başnazirin daxili siyasətdə də aktivliyini artırmasıdır. Görünür, bir tərəfdən Bakı ilə mühüm danışıqlara gedən Paşinyan, digər tərəfdən özünün potensial rəqiblərini sıradan çıxarır. İrəvanda da yaxşı başa düşürlər ki, indiki dönəmdə belə təhdid müxalifətdən çox iqtidarın daxilindən gələ bilər. Son iki gündə parlament spikeri Alen Simonyanla bağlı yaranan situasiya Paşinyanın əsas təhdid olaraq kimi gördüyünün sübutu ola bilər. Simonyanın son zamanlar anti-Rusiya ritorikası fonunda nüfuzunun artması, eləcə də hələ inqilabdan öncə güclü media qurumlarına sahib olması da Paşinyanın bu addıma getməsi üçün arqumentlərini gücləndirir. Ən maraqlı məsələ isə Simonyanın diskreditasiya prosesinin ümumilikdə Paşinyan ailəsinin iştirakı ilə aparılmasıdır. Həmçinin eks-prezident Levon Terpetrosyanın da bu kampaniyaya qoşulması tezliklə Simonyanın vəzifəsindən göndərilməsinin həyata keçiriləcəyini deməyə əsas verir. Baş tutacaq gediş isə Nikola hərtərəfli sərf edir. Görünür, İrəvanda proseslər artıq özünün həll edici mərhələsinə daxil olur. Bu prosesdən isə Paşinyan bütün təzyiqlərə baxmayaraq qalib çıxmağa çalışacaq.